Bakıda Rus Dram Teatrının aktyoru və həyat yoldaşı qətlə yetirilib, saxlanılan var. Bakının Nəsimi rayonunda 1939-cu il təvəllüdlü Iosif Tkaç Zusyeviçin və arvadı 1944-cü il təvəllüdlü Ludmila Tkaç Mikhailovnanın qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən 1973-cü il təvəllüdlü İslam Hadiyev müəyyən olunaraq saxlanılıb. Məlumata görə faktla bağlı araşdırma aparılır.